2 sotun içində 5 otaq 2 mərtəbə kreditlə satış. Evimizin həyətyanı sahəsidir. Tam et daşına qədər vurulub. 2 maşın rahatlıqla daxil ola bilər. Sanitar qovşağı evimizin həyətyanı sahəsindədir. Gördüyünüz kimi evimizin sanitar qovşağıdır. Belə bir həyətyanı sahəsinin çəkilişini eləyirəm. Evimiz kreditlə də satılır, nağd da satılır. Kreditlə 45 min ilkin ödənişlə. Daxil olarkən belə bir birinci mərtəbədə koridor qarşılayır bizi sağ tərəfdə. Evimizin mətbəx hissəsidir, gördüyünüz kimi. Keçid edirik evimizin birinci mərtəbəsində, sol tərəfində belə bir otağı var, geniş. Buranı qonaq otağı eləmək olar, çox rahatlığına. Studiya mətbəx də eləmək olar. Yəni istəyə görə. Keçid edək evimizin ikinci mərtəbəsi ilə tanış olaq. İkinci mərtəbədə həmçinin koridor sistemlidir. Daxil olarkən sağ tərəfdə evimizin bir yataq otağıdır. Burada evimizin ikinci bir yataq otağıdır. Üçüncü bir yataq otağı, maşallah otaqlar qurtarmaq bilmir. Və ikinci mərtəbədəki dördüncü bir otaq. Buranı da həmçinin qonaq otağı eləmək mümkündür. Çox gözəl bir dizayndır, geniş evdir, həqiqətən də çox geniş evdir. Panorama pəncərəsi birbaşa həyətinə baxır. 45 ilkin ödəniş, aylıq minimum 500 manat, 600 manat ödəmək şərti ilə ümumi qiymət 85 min manata deyilir. Nağd da 85 min manata deyilir. Nağd alıcılarımıza ümumi qiymətdə endirim olunacaq, amma kreditlə satışda endirim yoxdur. 45 min ilkin ödəniş. Qazı işığı var. Su, artezyan quyu suyu o da var. Əlavə məlumat üçün səhifədə əlaqə nömrələrimiz var.